Kemaleddin Heydarovun yeznəsi gömrüydəki vəzifəsindən çıxarıldı. Dövlət Gömrük Komitəsində daha bir dəyişiklik baş verib. Məlumata görə Fövqəladə Hallar Naziri Kemaleddin Heydarova yaxın kadrların, daha dəqiqi onun komandasının Gömrük Komitəsindən uzaqlaşdırılması prosesi son günlər daha da sürətlənib. Belə ki, Gömrük Komitəsinin sədri Səfər Mehdiyev bu dəfə Heydarovun komitədəki ən yaxın qohumunu, bacısının həyat yoldaşı Faiq Şahbazovu İnsan Resursları İdarəsinin rəisi vəzifəsindən Onun yerinə artıq təyinatda olub. Səfər Mehdiyev bu vəzifəni özünün tələbə yoldaşı olan Fərhad Babayevə həvalə edib. Onu xatırlatmaq yerinə düşər ki, Faiq Şahbazov Gömrük Komitəsinin İnsan Resursları İdarəsinin rəisi vəzifəsinə bir neçə ay əvvəl, ötən ilin dekabrında təyin olunmuşdu. Bundan əvvəl o Vergilər Nazirliyinin İnsan Resursları Departamentinin baş direktoru vəzifəsində işləmişdi. Lakin Mikayıl Cabbarovun Vergilər Naziri təyinatından cəmi bir gün əvvəl Faiq Şahbazov həmin vəzifədən istifa vermişdi. Bundan sonra onu Gömrük Komitəsində işə götürmüşdülər.